Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edəcəm. Xırdalan şəhərində gördüyünüz kimi iki sürətli lifti mövcuddur. Tam yaşayışlı binadır. 14 mərtəbəli binanın mənzilimiz yerləşir 7-ci mərtəbəsində. Çox səliqəli bir binadır gördüyünüz kimi. Daxil olaq mənzilin giriş hissəsinə. Qranit olan hissələr isti poldan ibarətdir. Mənzilimizin giriş hissəsini görürük. Çox əla zövqlə təmir olunub. Girişdən solda yerləşir yuyunma otağı, aksesuarlar quraşdırılıb. Burada yerləşir birinci yataq otağı. Tam mərkəzi, Xırdalan şəhərinin tam mərkəzi Heydər Əliyev prospekt yolunun kənarında yerləşir. Işıqlı bir mənzildir. Gördüyümüz kimi tam mərkəz şəhərə gedən marşrutlar gördüyünüz kimi buradan hərəkət edir. Və 2 nömrəli məktəb buradan görünür. Qarşısı açıqlıq. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Ümumi sahəsi 93 kvadrat. Giriş qapısı, seyf qapı, dalıfon sistemi çəkilib hazırdır, radiatorlar, kombi aparatına qədər quraşdırılıb. Burada ikinci otağımız. Yataq otağı, ikinci yataq otağı. Burada isə yerləşir mənzilimizin üçüncü otağı, qonaq otağı. Geniş belə bir qonaq otağından ibarətdir. Enli və geniş. Buradan da eyvana çıxışı var. Kombi aparatını görürük, qazın sayğacı. Yaxın müddətdə sənədləri hazırdır. Çıxarışı da veriləcək bu binanın. 93 kvadratlı ilkin olaraq qiymət 145 min manatdan ibarətdir. Real alıcılara endirim nəzərdə tutulub. Burada isə yerləşir mənzilimizin mətbəxi. Şaxtasını görürük. Bütün sistemlər çəkilib. Liftə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz. Yeni evlər, mənzillər çəkdiyiniz sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə